Bugün kanalımızda asan üsulla təzə yarpaqdan dolma hazırlayacağım. Dolmanı hazırlamaq üçün yarpağı 2-3 dəqiqə suda pörtlədirəm. Yeməyə gözəl dad verməsi üçün keşniş, şüyüd və nanə götürmüşəm. Onları birlikdə doğrayıram. 400 qram qıyma, 200 qram da quyruq götürmüşəm. Üzərinə göyərtini, əvvəlcədən ət çəkən maşında çəkdiyim 2 ədəd soğanı əlavə edirəm. Yarım stəkan yumru düyü, duz, istiot, biraz da sarı kök əlavə edirəm. Qeyd edim ki, duzun, istiotun miqdarını zövqə görə artırıb azaltmaq olar. 1 yemək qaşığı da kərə yağı əlavə etdim. Yarım stəkan da su əlavə edib əlimlə yaxşıca qarışdırıram. Əgər ətin içinə quyruq vurmasanız, yağı miqdarını artıra bilərsiniz. Dolmanı yerləşdirməzdən öncə qazanın dibinə biraz yarpaq düzmüşəm. Ətdən yarpağın üzərinə yerləşdirib bir-bir bükürəm. Bişərkən dolmaların rənginin qaralmaması üçün üzərindən bu cür yarpaqları düzürəm. Sonda qabığın soyduğum bir dilim limonu, boşqabı da tərs çevirib qazanın qapağını örtdükdən sonra qazanı ocağın üzərinə yerləşdirirəm. 2-3 dəqiqə ocağın üzərində qaldıqdan sonra qaynar su əlavə edirəm. Yeməyin üzərinə çıxacaq qədər suyu əlavə edib bişirirəm. Dolma qaynara düşdükdə üzərinə çıxan kəfi yığıram. Dolmanın daha parıltılı olması üçün pişənə yaxın 3 yemək qaşığı da duru yağ əlavə edirəm. Yenidən 2-3 dəqiqə pişirib ocaqdan götürürəm. Artıq dolma hazırdır. Həqiqətən də ləzzətli alınıb. Hazırlayacaq olanlara nuş olsun.